Hoş gördük. Real Televiziyası ile Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsi Realda Qida Verilişinə baxırsınız. Gəlin, əvvəlcə anonslara nəzər yetirək. Çörəyi ver çörəkçiyə, birini də üstəlik. Çörək israfının qarşısını necə ala bilərik? Çörəklə sınağa çəkilmək ağırdır, bəs çörəyin sınaqları necə? Asandı mı? Uşaqlarımızın çox sevdiyi cipsinin tərkibi və təsirləri barədə danışacağıq. Gələn il qüvvəyə minəcək qida təhlükəsizliyi haqqında qanuna görə məhsullar necə etiketlənəcək? Bütün bu suallara cavabı Realda Qidada tapacaqsınız. Bugünkü əsas mövzumuzun müzakirəsinə keçməzdən öncə gəlin ötən həftə baş verən önəmli hadisələrdən ibarət xəbərlər blokumuzu izləyək. Daha sonra studiya qonağımızla birgə qarşınızda olacaq. Hazırda dünyanın bir sıra ölkələrində vəhşi təbiətdə və təsərrüfat quşları arasında quş qripi xəstəliyi qeydə alınıb. Bununla bağlı olaraq Respublika ərazisini yüksək patogen quş qripi xəstəliyindən qorumaq məqsədi ilə Qida Təhlükəsizliyi Agentliyi növbəti epizodoloji monitorinqlərə başlayıb. Ekoloji və təbii sərvətlər, kənd təsərrüfatı və səhiyyə nazirlikləri ilə birlikdə işçi qrup yaradılıb və hal-hazırda monitorinqlər həyata keçirilir, eyni zamanda nümunələr götürülərək laborator analiz üçün müayinələrə cəlb edilib. Köçəri quşların miqrasiya marşrutlarının Respublikamızın ərazisindən keçməsi, bu quşların daimi və müvəqqəti məskunlaşma yerlərinin ölkə ərazisində mövcudluğu quş qripi xəstəliyinin ölkəmizdə yayılma riskini artırıb. Ona görə də bəzi təhlükəsizlik qaydalarına əməl olunmalıdır. Təsərrüfatlarda quşlar təmassız, qapalı şəraitdə saxlanılmalıdır. Çalışılmalıdır ki, başqa təsərrüfatlardan öz təsərrüfatlarına quş, yem və digər məhsulları, alətləri gətirməsinlər. Həmçinin əməl edilməsi vacib tələblərdən biri budur ki, diri quşları açıq şəkildə nəqliyyat vasitələri ilə daşımaq, nümayiş etdirmək, eyni zamanda yol kənarlarında və bazarlarda satışı da qadağandır. Həmçinin quşlarla təmas zamanı gigiyena qaydalarına ciddi şəkildə əməl edilməlidir. Bundan başqa, ölü halda çöl və ev quşlarına rast gəldikdə bu barədə agentliyin 1003 çağrı mərkəzinə və regional bölmələrinə, eləcə də rayon baytarlıq idarələrinə məlumat verilməlidir. Toxumluq kartof məhsulunda karantin tətbiq edilən zərərvericilər aşkar edilib. Bu, Qida Təhlükəsizliyi Agentliyinin ölkəyə idxal olunan qida məhsullarına nəzarət tədbirləri çərçivəsində aşkar olunub. Təhlükəsizlik göstəricilərinin müəyyən edilməsi məqsədi ilə agentliyə əməkdaşları tərəfindən toxumluq kartof məhsulundan nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Müayinələr nəticəsində məhsul partiyasında karantin tətbiq edilən zərərvericilər, kartof yumru halqavarı, çürümə və kartof güvəsi aşkar olunub. Faktla bağlı qanunvericiliyə uyğun müvafiq tədbirlər görülüb. İstehlaka yararsız məhsul məişət tullantıları poligonunda məhv edilib. Məlum məsələdir ki, çörək gündəlik qida rasionumuzun ən əhəmiyyətli məhsullarından biridir. Çörəyin istifadəsi və xüsusilə israfı ilə bağlı məsələni bugünkü studiya qonağımızla müzakirə edəcəyik. Qonağımız dietoloq İlqar Şamilovdur. İlqar bəy, xoş gəlmiş. Xoş gördük, minnətdaram dəvətiniz üçün. Təşəkkür edirik vaxt tapıb gəldiyiniz üçün. İlqar müəllim, ilk öncə sizə o sualı yönəltmək istəyirəm ki, çörək qida rasionumuzda bəli çox istehlak edirik. Ümumiyyətlə rasional baxımından nə qədər yer tutur? Karbonhidrat mənbəyi kimi çörəyi hazırda nə qədər istifadə edirik? Bununla bağlı statistikalar varmı? Təbii ki, var statistikalar. Statistikaların verdiyi məlumata görə illik Azərbaycanda adam başına düşən çörək istehlakı 130 kiloqrama çatıb artıq və bu onu göstərir ki, çörək bizim qida rasionumuzda çox önəmli belə deyək, enerji mənbələrindən biridir. Biz hamımız çörəyi karbohidrat mənbəyi kimi bilirik, bəli doğrudur, amma tək karbohidrat mənbəyi deyil, bir sıra B qrup vitaminlər olsun, minerallar olsun, eyni zamanda tərkibində insan orqanizm sağlamlığına belə deyək, müsbət təsir göstərən lif dediyimiz, rüşeym dediyimiz qidalı maddələr var ki, bu da minimum 30 qram bizim qida rasionumuzda olmalıdır ki, biz bir sıra mədə-bağırsaq sistemi problemlərindən, xəstəliklərindən qorunaq. Yəni, tək karbohidrat mənbəyi deyil, bir neçə problemlərin və ya profilaktikası üçün də istifadə edəcəyimiz qida növüdür. Aha, təşəkkür edirəm, amma yəqin ki, karbonhidrat mənbəyi kimi ən çox istifadə etdiyimiz məhsuldur. Yeganə məhsuldur, bəlkə mən deyərdim ki, biz insanlar istər səhər, istər günorta, istər axşam rasionumuzda hər gün çörək yesək belə, yəni bezmərik bu qida növündən, bu da çox maraqlı bir məlumatdır. Dolayısıyla biz
Ümumiyyətlə, enerji mənbəyi dediyimiz zaman 3 makro elementlərə bölə bilirik enerjini biz qidaydan alaraq. Bunlar zülallardır, bunlar yağlar və karbohidratlar. Və gündəlik qida rasionumuzun təqribən 50-55% düşür karbohidratların üzərinə. Bunda təbii ki, çörəyin də payı var, yanaşı olaraq kartofdur, düyü, qarabaşaq və digər dənli bitkilər. Əsas əmək yeri çörəyə tutur təbii ki. Bəs çörəyin yararlılıq müddəti necə? Aydın məsələdir ki, çörək dedikdə müxtəlif çörək çeşidləri var. Bunların hazırlanmasında müxtəlif ingredientlərdən istifadə olunur. Hətta bunların hazırlanma texnologiyalarında da fərqlilik olur. Siz necə görürsünüz, bu müxtəlif çörək çeşidlərinin hazırlanması, müxtəlif xammallardan istifadə olunması çörəyin yararlılıq müddətinə ümumən təsir edirmi? Bunların yararlılıq müddəti fərqlənirmi? Əlbəttə ki, fərqlənir. Ümumiyyətlə çörəyin yararlılıq müddətinə tək hazırlanması deyil, belə deyək. İstehsalçıdan istehlakçıya qədər olan müddətdə iştirak edən hər bir belə deyək, şəxsdən və yaxud da hər bir orada istehsalatda iştirak edən amillərdən asılıdır. Yəni deyək ki, istehsalatda sanitar gigiyenik normalara əməl olunmasa, istifadə müddəti təbii ki, çox aşağı olacaq onun. Eyni zamanda daşınmada, mağazalara daşınmada yenə sanitar gigiyenik normalara əməl olunmasa, və yaxud da bura qədər hər şeyə normalara əməl olunub, amma biz evdə doğru düzgün qorum üsullarını seçə bilmiriksə, təbii ki, yararlılıq müddəti tövsiyə olunan zamanlardan daha az bir müddətdə xarab olacaq çörək. Amma belə kitabən biz deyə bilərik ki, 2, maksimum 3 gün çörəklərin istifadə müddəti və yəni yararlılıq müddəti vardır. Aha, aydındır, amma təbii ki, çeşiddən çeşidə görə də fərqlənir. Bir sıra amillər təsir göstərir. Çörəyin çeşidləri dedikdə, İlqar bəy, çox maraqlı bir çeşid var, tam taxıl çörəyi deyirlər ona. Bilmirəm, onunla bağlı nə deyə bilərsiniz? Bizdə istifadəsi nə qədər geniş yayılıb? Ümumiyyətlə, necə görürsün? Son zamanlarda təbii ki, tam taxıllı çörəklərin və digər məhsulların istifadəsi artıb. Bunun da səbəbi insanlar artıq sağlam qidalanmağa, sağlam həyat tərzinə keçid üçün belə deyək, bu çörəklərə üstünlük verirlər. Adından bəlli olduğu kimi, tam taxıllı və yaxud da tam buğda çörəkləri buğda rüşeymi öz tamlığını itirmədən, tamlığı ilə ondan hazırlanır. Yəni, buğda rüşeymi öz tamlığını itirmədiyi zamanda tərkibində, rüşeymində bir sıra vitaminlər, bir sıra minerallar, eyni zamanda lifnə zəngin olduğu üçün də bizim eyni zamanda qlikemik indeksini aşağı salır buğda tamlığını qoruduğu zaman. Və qlikemik indeks nədir? Biz şəkərli qidanı qəbul etdiyimiz zaman bizim qan şəkərimizi artıra bilən bir şkaladır. Məsələn, ax çörəyə götürsək, ax çörəyə qlikemik indeksinə görə digər çörəklərdən daha üstün, yüksəkdir. Və dolayısıyla kim diyetdədirsə, kim sağlam qidalanırsa, kim çəki nəzarəti edirsə, ax çörəkdənsə, biz tam taxılı və yaxud da tam olduğundan hazırlanmış çörəyə... Onda çox üzr istəyirəm, yanlış anlaşılmaması üçün qlikemik indeksin yüksək olması... Bəli. Yaxşı bir hal deyil. Yaxşı hal deyil, bəlkə. Qlikemik indeksi nə qədər yüksək olarsa, bir o qədər bizim qan şəkərimiz, qlukozamız ani artar və ani düşər. Bu zamanda yemək atakları yarana bilər bizdə. Dolayısıyla digər məhsullarda isə qlikemik indeks orta səviyyədədir və bizim qan şəkərimizi tədricən artırar. Dolayısıyla tam buğda məhsulları və digər tam taxıllı çörək məhsullarının istifadəsi üçün təbii ki, biz tövsiyə edirik. Bəs çörəyin saxlama şəraiti ilə bağlı nə deyə bilərsiniz? Ümumiyyətlə, çörək həm satış şəbəkələrində saxlanır bir müddət, həm gətiririk evimizdə saxlayırıq bir müddət. Bu, təbii ki, onun yararlılıq müddətinə də təsir edir, hansı şəraitdə saxlanması. Necə məsləhət görürsünüz? Həm satış şəbəkələrində necə saxlanmalıdır, həm biz onu gətirib evimizdə necə... Çünki fəsildən fəsilə də dəyişir, yayda saxlanması bir başqa cür ola bilər, qışda bir başqa cür ola bilər. Bundan bağlı tövsiyələriniz nədən ibarət? Ümumiyyətlə, satış mərkəzlərində çörəklər paketlənmiş və yaxud da yarım paketlənmiş formada satılır, qaydalara və standartlara görə. Orada belə hətta satıcıdan, biz istehlakçılardan çox şey asılıdır, keyfiyyəti qorunub saxlanması üçün. İsti çörəyi çalışmalıyıq, biz çox istehlak eləməyək, çünki isti çörək mümbit bir şəraitə malikdir ki, orada kef göbələkləri inkişaf eləsin və çörək daha tez xarab olsun. Və biz çörəyi saxladığımız zaman, istehlakçı məsələn gəldi, çörəyi aldıq, evimizə apardıq. Çörəyi saxladığımız zaman salafanlarda saxlamaq məsləhət deyil. Bəzən soyuducuya qoyuruq biz çörəyi. Soyuducuda saxlamaq da məsləhət deyil. Çünki karbohidrat strukturunu soyuducuda biz itirmiş oluruq. Tərkibində azdır, xırda molekul sular var, onları qismən dondurmuş oluruq. Və biz o çörəyi yediyimiz zamanda tərkibi bir növ dəyişmiş sayılırıq. Daha çox qlikemik indeksi yüksəlir belə, xeyirli çörəyə qoysaqla, məsələn, soyuducuya. Dolayısıyla evdə saxlama şəraiti çox gün dəyməyən, çox rütubət olmayan və havalandıra bildiyimiz bir çörək qabında saxlamalıyıq və mütəmadi olaraq sirkəli suyla, sirkəli və yaxud da hər hansı bir dəsmalla biz həmin o saxlancı qabını mütəmadi təmizləməliyik ki,
göbələ sporaları orada inkişaf eləməsin, əmələ gəlməsin. Bəs biz hardan bilə bilərik göbələ sporaları necə əmələ gəlir? Acı çörək qırıntılarında və yaxud da çörək saxlanıc qablarında müxtəlif rəngli kif göbələkləri var. Bu boz rəngi ola bilər, bu çəhrayı rəngi ola bilər, bu qara rəngi ola bilər, bu ağ rəngi ola bilər. Ağ rəng adətən taxta materialdan hazırlanmış çörək saxlanıc qablarında müşahidə olunur. Ən təhlükəli isə boz rəng kif göbələyidir ki, bu daha çox toksiki təsirə malikdir. Burada da bir yanlış anlaşılma olmasın deyə insanlarda məsələn biz müşahidə edirik ki, çörək tutaq ki, bir hissəsi qaralıb və yaxud da çəhrəyi rəngi olub, həmin hissəni kəsib atırıq və yerdə qalan hissəni yeyirik. Bu özü başı başına səhv bir, yanlış bir hərəkətdir. Çünki çörəkdə artıq kif göbələyi varsa, gözlə görünməyən göbələk sporları artıq çörəyin digər hissələrinə nüfuz etmiş sayılır. Eynilə pendirdə olduğu kimi yəqin. Eynilə pendirdə bəli. Dolayısıyla biz kif göbələyi gördüksə, artıq çörəyi xarab etmiş sayılırıq və onun istehlakına qətiyyən icazə vermirik. Ha, çox maraqlı məqamlara toxundunuz saxlama şəraiti ilə bağlı. Onda düzgün anlayırımsa, hətta biz evimizə gətirdiyimiz çörəyə bütün onun saxlama şəraitinə belə deyək, təsir edəcək məqamlar düzgün qorunub saxlansa belə, hətta bizim evdə çörəyi saxladığımız qabın təmizliyinə belə yetəri diqqət göstərməməyimiz biz gətirib o çörəyin daha tez yararsız vəziyyətə düşməsinə gətirib çıxarır. Təşəkkür edirəm. Söhbətimizin bu yerində İlqar bəy, istəyirəm bizim elə çörəkdən danışmışkən, çörəkdə müayinələr necə aparılır? Onunla bağlı bizim qida təhlükəsi institutuna bir bağlantımız olacaq. Bağlantıya keçid alaq, sonra sizinlə söhbətimizə davam edək. Əməkdaşımız Fatma Abdullah Abşeron Regional Sınaq Laboratoriyasındadır. Fatma, çörək məhsullarında təhlükəsizlik və keyfiyyət göstəriciləri necə analiz olunur? Buyur, eşidirik səni. Bəli, sizin də qeyd etdiyiniz kimi biz hazırda Abşeron Regional Sınaq Laboratoriyasındayıq. Bugün çörək və bulka məhsullarının keyfiyyət və təhlükəsizlik göstəriciləri laboratoriya şəraitində necə analiz olunur? Bu haqda sizə ətraflı məlumat verəcəyik. Yanımda laboratoriyanın baş mikrobioloqu Sevinç Bayramlı var. Sevinç xanım, hər vaxtınız xeyir olsun, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Təşəkkür edirəm Sevinç xanım. Zəhmət olmasa bizə məlumat verərdiniz ki, laboratoriyada çörək və bulka məhsullarının keyfiyyət və təhlükəsizlik göstəricilərini necə analiz edirsiniz və bu zaman hansı metodlardan, avadanlıqlardan, cihazlardan istifadə edirsiniz? Buyurun, eşidirik sizi. İlk öncə bunu qeyd etmək istəyirəm ki, çörək və bulka məmulatları gündəlik qida rasionumuza daxil olan mühüm qidalardan biridir. Çörəyin keyfiyyəti necə təyin olunur? Onun fiziki-kimyəvi, kimyəvi, organoleptik və mikrobioloji göstəriciləri əsasında təyin edilir. Organoleptik göstərici dedikdə çörəyin ilkin olaraq rəngi, iyi, dadı, qoxusu bunlar təyin edilir, yəni bu parametrlər yoxlanılır. Fiziki-kimyəvi göstəricilərdə çörəyin turşuluğu, məsamlilik, nəmlik, yağın miqdarı, duzun miqdarı, şəkərin miqdarı müəyyən edilir. Mikrobioloji göstəricilərə gəldikdə isə bu göstəricilər istehsalatın bütün mərhələlərində yoxlanılmalıdır. Bəzən ekspertiza yanlış nəticə verə bilər, ona görə də termiki emala arxain olmaq olmaz. Ən çox yoluxma halları aspergillus, penicillium, candida, mukor, rizopusla müşahidə olunur. Bunların ən intensiv şəkildə, yəni zəhər toksini əmələ gətirən aspergillus hesab edilir. Ona görə ki, bu öz yaşam dövründə yüksək zəhər və kanserogen effekti olan afatoksin əmələ gətirir. Bu da insan həyatı üçün təhlükəli bir maddədir. Bizim laboratoriyamızda ISO 21527 beynəlxalq standartına əsasən müayinələr aparılır. Hal-hazırda mütəxəssisimiz tərəfindən kif və maya göbələklərinin müayinəsi gedir çörək və bulka məmulatlarında. Deməli, ilkin olaraq nümunədən götürülür və üzərinə pepton bota əlavə edilir. Suspenziyamız hazırlanır. Suspenziyadan sonra normativ sənədə əsasən durulaşmalar aparılır və əkimlər əldə edilir. Əkimlərimiz 5 sutka 21 plus minus 25 plus minus 1 dərəcə temperaturda inkubasiya etdirilir. Alınmış nəticələr ISO 7218 beynəlxalq standartına əsasən hesablanır və protokol şəklində təqdim edilir. Təşəkkür edirəm Sevinç xanım, bizə laboratoriya şəraitini belə ətraflı məlumat verdiyiniz üçün minnətdarıq sizə. Belə mənim sizə bu dəfəlik çatdıracaqlarım bu qədər idi. Söz yenidən sizdədir. Təşəkkür edirik Fatma, aydınlıq gətirdiyiniz üçün. Biz isə həm söhbət olmağa davam edirik studiya qonağımızla. Çörəkdən danışdıq, çeşidlərindən, saxlama şəraitindən, yararlıq müddətindən və s. Mən istəyirəm indi məsələni gətirim çörəyin israfı ilə bağlı. Əlbəttə ki, bu məhsul bizim qida rasionumuzda çox geniş yer tutan məhsul olduğu üçün bunun israfı da belə deyək, təsirləri böyük olur, çox böyük həcmdə
gündəlik olaraq respublikamızda bu məhsullar istifadə olunur. Ona görə hər mərhələdə bunun israfının qarşısının alınması ilə bağlı yəqin ki, müəyyən tədbirlər görülməlidir. Bu məsələ ilə bağlı necə görürsünüz? Bax, çörəyin israfını düzdür, müəyyən qədər toxunduq, amma israfın qarşısının alınması ilə bağlı istehlakçılarımıza bizim nə tövsiyəmiz ola bilər buradan? Təbii ki, bu çox maraqlı və önəmli bir mövzudur, çörək israfı. Çünki biz istehlakçılar hamımız bilməliyik ki, çörək təbii ki, karbohidrat mənbəyidir və digər karbohidrat mənbələrini doğru bilsək, hansı karbohidrat mənbələrinin tərkibində, məsələn, nə qədər karbohidrat var, çörək ondan bərabər istifadə eləmək olarmı, olmazmı? Dolayısıyla çörək israfının bəlkə də qismən qarşısını almış olaraq biz. Məsələn, adi götürək biz düyüdən, eyni zamanda qarabaşaqdan, bulqurdan və s. Bəzən müraciət edən, məsələn, pasientlər də olur ki, deyir, doktor, mən çörəyi ümumiyyət həyatımdan çıxartmışam və heç çörəyə qidalanmıram. Soruşduğumuz zaman bəs gündəlik qida rasionu nədən ibarətdir? Deyir, heç bir şey. Yəni, axşam və yaxud da gün orta vaxtı böyük bir qab, qarabaşaq və yaxud da bulğur və yaxud da düyü istehlak edirəm və bununla öz sağlamlığımı, çəkimi qoruduğumu düşünürəm. Əslində, biz diqqət eləməliyik ki, 3 yemək qaşığı bişmiş halda olan düyü və yaxud da qarabaşaq və yaxud da bulğur bir dilim çörəyə bərabərdir. Eyni zamanda bu tip karbohidratlı qidaları istifadə etdiyimiz zaman çox tövsiyyət biri yanında çörək məhsulları da olsun. Onsuz da çörəyin əvəzinə keçir deyə. 6 yemək qaşığı bişmiş halda yediyimiz zaman 2 dilim çörək yemiş oluruq. Yəni bunu biz hesaba qatdığımız zaman və planlı şəkildə öyünümüzü, yeməyimizi əgər biz öncədən təyin eləsək, o zaman çörək israfının qarşısını almış olarıq. Məsələn, böyük bir paket çörək aldığımız zaman axşam evə gəlirik, ət yeməyinin yanında tərəvəz qarniri və yaxud da digər az öncə saydığımız bulqur, qarabaşaq və yaxud da digər məhsullar olursa, təbii ki, çörək istehlak eləməyəcəyik. Yəni bunları planlı şəkildə etdiyimiz zamanda bir sıra bu kimi israfların qarşısını ala bilərik deyə düşünürəm. Təşəkkür edirəm. Bu məsələdə mən şəxsi olaraq bayaq sizə sualı ona görə verdim. Həm də mən şəxsən tam taxıllı çörək yeməyi çox xoşlayıram. Açığı mən düşünürəm ki, onun ləzzəti də digər çörəklərdən daha yüksəkdir. Amma elə bu məsələdə də düşünürəm ki, yəqin ki, israfın qarşısının alınmasında o çörəyin istehlakı məhz önəmli rol oynaya bilər. Çünki biz bayaq qeyd elədik ki, buğdanı biz olduğu kimi götürüb heç bir hissəsini kənarlaşdırmadan çörəyi bişirmiş oluruq. Dolayısıyla yəqin düşünürəm ki, həm buğdadan daha səmərəli istifadə etmiş oluruq, bütün həcmini istifadə etmiş oluruq, həm də bu çörəklərin qidallıq dairi sizin dediyiniz kimi daha yüksəkdir. Eyni zamanda da bu belə az emala məruz qaldığı üçün və digər nişastadan başqa, karbonhidratdan başqa, digər maddələrdən içində olduğu üçün yəqin ki, yararlıq müddəti də səhv bilmirəmsə daha uzundur daha digər çörəklərə münasibətdə. Gördüyünüz kimi çörəyin israfının alınmasının qarşısında elə 3 belə əsas istiqamət üzrə bu belə çörəklərin faydası var. Həm də yəqin ki, sağlam qidalanma baxımından faydalıdır. Digər çörəklərlə bağlı da çox bir neçə məqam da var. Mən hətta onu görürük biz. İnsan belə deyək, ac olanda birinci belə çörəyi çox götürür. Müəyyən ictimai yaşayan məsələlərində fikir vermişsə, çörəyi özünə xidmət stolunun belə axırına yerləşdirirlər ki, əvvəlcə yeməklər götürsün, sonra çörək götürsün və s. Eyni zamanda sənaye tərəfindən yəqin ki, bir dəfəli istifadə üçün daha belə aşağı çəkili çörəklərin. Çünki israfın ən önəmli səbəblərindən biri də düşünürəm ki, əgər siz də bunu təsdiqləsəz, biz çörəyi müəyyən bir həcmdə alırıq, müəyyən bir kütlədə alırıq. O, indi bizim satış şəbəkələrində daha çox belə 500 qram, 600 qram civarında satılır. Ola bilir ki, saxlama şəraitinə riayət etmədikdə biz onun müəyyən qədərini istehlak etdikdən sonra digər tərəfi yararsız hala düşmüş olur. Elə deyim, yəni çörək atılması bizim evlərimizdən çox baş verir. Ona görə yəqin ki, kiçik həcmdə qəbul etsək. İstehsal müəssisələrində hətta bir sıra market şəbəkələrində tam yox, yarımçıq paketlənmiş, məsələn, çovdar çörəyi olsun, tam taxılı çörəklər belə var. Yəni, düşünürsə, biz evdə təkiksə və yaxud da ailə üzvlərimizin sayı çox deyilsə, hətta ona belə diqqət edib, biz yarım paket alıb rahat formada 2-3 gün saxlama müddətinə diqqət edərək istifadə istehlak eləyə bilərik onu. Təşəkkür edirəm. Çox maraqlı məsələlərə toxunduq. Biz həm çörəkdən danışdıq, həm ən önəmlisi israfının qarşısının alınması ilə bağlı danışdıq. Yəqin ki, bu məsələdə belə əhalinin maarifləndirilməsi də önəmli məsələdir. Elə bizim bu sizlə söhbətimiz də buna xidmət edən bir məsələdir. Təşəkkür edirik vaxt ayırıb gəldiyiniz üçün. Sizə işlərinizdə uğurlar arzulayırıq. Sağ olun, çox sağ olun. Mən isə tamaşaçıların nəzərinə bir daha çatdırıram ki, bugünkü studiya qonağımız dietoloq İlqar Şamilov idi. İlqar bəylə biz çörək, çörəyin istifadəsi və israfı ilə bağlı məsələləri müzakirə etdik.
Realda qidaya baxırsınız. 2023-cü ilin 1 yanvar tarixindən etibarən qüvvəyə minəcək qida təhlükəsi haqqında qanunda qida məhsullarının etiketlənməsi ilə bağlı da müəyyən məsələlər öz əksini tapıb. Etiketlənmə ilə bağlı tələblər nələrdən ibarət olacaq, bununla bağlı sujetimizi izləyirik. 2023-cü ildən etibarən qüvvəyə minəcək qida təhlükəsizliyi haqqında qanunda yer alan müddialardan biri də qida məhsullarının etiketlənməsi ilə bağlı tələblərdir. Məhsulun müalicəvi xarakter daşıması, hər hansı xəstəliklərin qarşısının alması ilə bağlı məlumatları əks etdirən etiket məlumatlarının da məhsul üzərində qeyd olunması qadağan edilir. Kimyəvi və bioloji preparatlarla işlənmiş kənd təsərrüfatı məhsullarının istehsal olunduğu halda həmin məhsulların taraların üzərində bununla bağlı müvafiq məlumatların və nişanların qeyd olunması tələb olunur. O cümlədə ithal olunan və yaxud da ki, ölkə ərazisində istehsal olunan, emal olunan genetik modifikasiya olunmuş məhsullara münasibətdə isə həmin məhsulların genetik modifikasiya olunmuş orqanizmlərindən hazırlanaraq istehsal olunması barədə qeydlər aparılmalıdır. Həmçinin məhsula xas olmayan xassələrin məhsulun üzərində göstərilməsi də qadağan edilir. Cipsinin tərkibi nəydən ibarətdir və insan orqanizminə necə təsir edir? Cavabı növbəti sujetimizdə. Film və ya futbol izləyərkən, dostlarla söhbətləşərkən masamızda cips görmək mümkündür. Demək olar ki, hər kəsin sevimli yiyəcəklərindən olan cipslər mütəxəssislər tərəfindən ən zərərli məhsullar sırasında yer alır. Tövsiyə edilməməsinin əsas səbəbi isə tərkibindəki yağ və duz miqdarının çox olması, qida dəyərliliyinin aşağı olması, kalori dəyərliliyinin isə çox olması ilə əlaqələndirilir. Digər səbəblərdən biri isə məhsulun tərkibində akrilamid maddəsinin olması hesab olunur. 2002-ci ildə təbii kimyəvi proseslər nəticəsində, reaksiyalar nəticəsində qida məhsullarının xüsusilə kartof məhsullarından əldə olunmuş, emal prosesindən keçmiş məhsulların da tərkibində aşkar edildi. Və 2016-cı ilə qədər davam edən araşdırmalar nəticəsində laborator şəraitdə aparılmış sınaqlar göstərdi ki, yüksək dozada akrilamid maddəsinin insan tərəfindən qəbulu xərçəng xəstəliyinə səbəb ola bilər. Təbii ki, bizim qida məhsullarından əldə etdiyimiz akrilamid miqdarı laborator şəraitdə həyata keçirilən sınaqdakı miqdarlardan çox aşağı idi. Lakin bu, kifayət qədər dəlil kimi irəli sürülə bilər ki, məhz akrilamid maddəsi kanserogen xarakter daşıyan bir maddədir. Akrilamid miqdarı bütün emal prosesindən təsirlənə bilir. Yəni, kartofun əkimi zamanı istifadə olunan gübrələr, onun saxlanma və daşınma şəraiti, temperaturu, cipsinin emal prosesi zamanı məruz qaldığı temperatur da yekun əldə olunan məhsuldakı akrilamid miqdarını müəyyənləşdirir. Emal prosesi zamanı diqqət edilməli məqamlar, məsələn, 180 dərəcədə normalda, cipslərin hazırlanma prosesi 180 dərəcədə baş verir. Bunun 170-175 dərəcə arasında baş verməsi, nəmlik göstəricisinin çox aşağı olmaması, nəmliyin aşağı olması məhsulun yararlılıq müddətini artırır. Lakin nəmliyin 1.3-1.5% arasında tənzimlənməsi akrilamid miqdarının aşağı səviyyədə tənzimlənməsinə gətirib çıxarda bilər və cipslərdə ideal rəng açıq qızıl rəng hesab olunur. Cipsilər metabolizmdə müxtəlif fəsadlara yol açır. Cipsinin üzərində araşdırmalar aparan mütəxəssislər onun xərçəngə, diabetə, Alzheimer xəstəliyinə belə səbəb ola biləcəyini vurğuluyurlar. Odur ki, cipsi yeməkdən çəkinək və daha çox ev şəraitində hazırlanan məhsullara üstünlük verək. Realda qidaya baxdınız. Hər həftənin çərşənbə axşamı bizi izləməyi unutmayın. Təhlükəsiz qida ilə sağlam qalın.